Prezident İlham Əliyev Dilarə Seyidzadə ilə görüşdə ölkəmizin hər yerində islahatlar, o cümlədən struktur dəyişikliklər aparıldığını deyib. Dövlət başçısı diqqətə çatdırıb ki, yaxın günlərdə Nazirlər Kabinetinin yeni strukturu təsdiq olunacaq. Həmçinin yaxın gələcəkdə parlament yenidən formalaşacaq. Prezident İlham Əliyev ölkədə təbii olaraq gəncləşmə prosesinin həyata keçirildiyini də bildirib. Daha sonra dövlət başçısı Dilarə Seyidzadənin xidmətlərindən danışıb. Son 16 il ərzində biz birlikdə işləyirik və mən də sizin işinizdən həmişə razı olmuşam. Siz çox məsuliyyətli, bilikli, peşəkar insan kimi ölkəmizin ümumi inkişafına böyük töhfələr vermişsiniz. Bütün bunları nəzərə alaraq mən sizi yüksək dövlət ordeni, şərəf ordeni ilə təltif edirəm. Siz bu yüksək orden layiqsiniz və bu orden sizin gördüyünüz işlərə dövlət tərəfindən verilən yüksək qiymətdir. İcazə verin, bu yüksək mükafatı sizə təqdim edeyim. Sonra dövlət başçısı şərəf ordenini Dilarə Seyidzadəyə təqdim edib. Dilarə Seyidzadə bugün onun üçün əlamətlər olduğunu, Ulu Öndər Heydər Əliyevin də ona etimad göstərib, əvvəlcə özünə köməkçi, sonra isə katiblik rəhbəri təyin etdiyini deyib. Böyük-böyük minnətdarlığını bildirirəm ki, siz də bizə etimad göstərdiniz. Mən başçılıq etdiyim katibliyə diqqət, qayğı göstərdiniz. Biz hər gün onu hiss edirdik, biz fəxr edirdik ki, bizim hər bir günümüz sizə bəlkə də nəsə kömək göstərir. Bu bizim həyatımızın mənası idi. Bir də böyük bir tərbiyəvi belə bir nümunə olduz ki, məni adi Azərbaycan qadını qəbul etdiniz. Belə böyük bir mənə mükafat verdiniz. Prezident İlham Əliyev Dilarə Seyidzadənin tarixçi kimi bundan sonra da ölkəmizin ümumi inkişafının, xüsusilə də müasir tariximizin bütün həqiqətlərinin tam təfsilatı ilə həm ictimaiyyətə, həm də xüsusilə gənc nəslə çatdıracağını deyib. Biz hamımız o acı günləri yaxşı xatırlayırıq. Azərbaycanda haos, anarxiya, öz başınalı hökm sürürdü. Ölkəmizin müstəqilliyi sual altındaydı. Demək olar ki, Azərbaycan parçalanma ərəfəsində elə məhz Heydər Əliyevin qətiyyəti, cəsarəti, biliyi, xalqın ona olan inamı bu ağır vəziyyətdən bizi çıxardı və inkişaf yoluna qoydu. Ona görə müasir tariximizlə bağlı hesab edirəm ki, daha böyük əsərlər yazılmalıdır. Həm elmi əsərlər, həm publisistik əsərlər. Çünki buna böyük ehtiyac var. Xüsusilə nəzərə alsaq ki, bu tarixi biz yaşamışıq, biz hamımız o tarixin şahidləriyik və bu tarixi olduğu kimi çatdırmaq, onu bizim tarixi kitablarda əks etdirmək hesab edirəm ki, böyük iş olar. Prezident Bakı Dövlət Universitetinin 100 illiyinə həsr olunmuş tədbirdəki çıxışının məhz gənclərə verilən çox ciddi mesaj olduğunu vurğuluyub. Sonra xatirə şəkli çəkdirilib.